بسم الله الرحمن الرحيم اللهم صل على محمد وآل محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد اللهم صل على محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين واللعن الدائم على أعدائهم أجمعين أما بعد قال الله الحكيم في محكم كتابه الكريم وتلك الأيام نداولها بين الناس وليعلم الله الذين آمنوا ويتخذ منكم شهداء صدق الله العلي العظيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي أوصيكم عباد الله ونفسي بتقوى الله Allah'ın salamı, salavatı, rəhmət və bərəkatı üzərinizə olsun əziz və dəyərli möminlər. Cümə gününüz mübarək olsun. Allah bu cümənin xeyri və bərəkətini sizlərə, əzizlərinizə, xalqımıza, İslam ümmətinə və bütün bəşəriyyətə nəsib eləsin. İlk öncə özümü, sonra siz əzizləri ilahi təqvaya dəvət edirəm. Allahım hamımızı təqvalardan qərar ver. Keçən cümə xütbəsi Rəcəb ayının son cümə xütbəsi idi. Bu cümə isə Şaban ayının ilk cümə xütbəsidir. Yeri gəlmişkən Şaban ayının gəlişi münasibətindən də sizləri təbrik edirəm. Xüsusən də bugün Şaban ayının üçü İmam Hüseyin əleyhissalamın mövlududur. Bayramımız mübarək olsun inşallah. Biz keçən cümə xütbəsində də işarə elədik 20 yanvar şəhidlərinə və 20 yanvar günü bir məscid olaraq xırdalan Cümə məscidi heyəti adından şəhidlər xiyabanına gedib şəhidlərimizi ziyarət elədik. Bir daha Allahdan 20 yanvar şəhidlərinin timsalında cəmi şəhidlərimizə ilahi rəhmət diləyirik. Allah rəhmət eləsin. Allah qazilərimizə can sağlığı, gözəl aqibət nəsib eləsin. Adətən görsən, istər 20 yanvar faciəsi olsun, istər dünyada görürsə müharibələr səngimir, günahsız insanlar qətl etirilir, uşaqlar qətl etirilir. Bu, İslam aləmindəki bu hadisələr Kərbəladan başlayıb, bu gün də səngimək bilmir. 20 yanvarda onlardan biri idi. İndi maraqlıdır insanda sosial şəbəkələr olsun, istər belə digər vasitələrlə müxtəlif çaşqınlıqlar yaradırlar insanların birində ki, görəsən bu hadisələr hardan qaynaqlanır və bu hadisələrin qarşısı niyə alınmır? Bunu da etiqadından asılı olmayaraq demək olar hər bir kəsin beynində, zehnində bir suala çevrilib. Əgər Allah varsa, Allah qüdrətlidir, müsəlman, istər müsəlman olsun, istər qeyri-müsəlman. Müsəlmanlar fikirləşir ki, Allah qüdrətli ola-ola bu zalimlar niyə tüğyan eləyir, günahsız insanlar qətl etirilir. Yaxud xüsusən də ateistlərin əlinə elə bil ki, bəhanə düşür, eşidirlər bu sözləri, deyirlər, bax görsən, ay müsəlman, sən ki, deyirsən Allah var, bəs hanı sənin Allahın? Hanı o Allah ki, o qüdrətli deyilin Allah ki, bu kafirlərin, bu zalimların qarşısını almır. Bu da insanlarda bir qədər çaşqınlıq yaradır. Bəlkə də bilməyənlərdə təbii ki. Amma insan bu məsələnin əsas mahiyyətinə varanda sualın cavabını tapır. Bunun aydın cavabları var təbii ki. Burada əsas məsələ bilirsiniz nədən yaranır? İnsanın şər məsələsini düzgün başa düşməməsindən, şər anlayışını. Ateistlərin də əsas problemlərindən biri şərri tam açıqlaya bilmirlər, tam izahın, düzgün izahın verə bilmirlər. Şərri, yəni bu qədər baş verən şər işləri, şər hadisələri düzgün açıqlaya bilmədiklərinə görə, şər fəlsəfəsini açıqlaya bilmədiklərinə görə görürsən, Allahın varlığını da sual altına salırlar öz-özlüklərində. Məsələn, məşhur ateist filosof
David Hume deyir ki, şərrin mövcudluğu, yəni şər hadisələrin varlığı, Tanrının varlığı ilə ziddiyyət təşkil edir. Yəni şər hadisələri baş verirsə, Tanrının varlığı bu işlərlə ikisi bir yerdə ziddiyyət təşkil edir. İndi sual olunur ki, niyə ziddiyyət təşkil edir? Yəni həm şər olsun, həm Tanrı olsun, niyə ziddiyyət? Öz-özlüyündə fikirləşir bir ateist ki, dərhal cavabı budur. Və siz demirdiniz ki, Allah qüdrətlidir. Deməli, bu bizə bu sözü deyə öz-özlüyündə də Allah fitrətən insanda tövhid hissini yerləşdirib baxır. Öz-özlüyündə fikirləşir ki, Tanrı olsa, Tanrı çox qüdrətli olmalıdır. Özündən asılı deyir, öz-özlüyündə belə öz dili ilə etiraf edir. Deyir ki, o qüdrətli Allahınız hanısın? Görsən, qüdrətli. Bilir ki, əgər bir yerdə Tanrı varsa, o qüdrətli olmalıdır, hamıdan qüdrətli olmalıdır. Qüdrətli olmalıdır ki, zalimları çöşdürsün və əzəmətli olmalıdır. Bunu öz-özlüyündə anlayır. Deməli, bu ateistin qəlbində fitrətən Allahın hansı əzəmətli olduğu öz dili ilə etiraf edir, özü də bilmədən. Sadəcə sual verir. Sual verir ki, niyə görə bəs əgər belə bir qüdrətli Allah varsa, bu qədər cinayətlər baş verir? İndi biz də sual veririk. Bu qədər əzəmətli kainatı, bu dünyanı, bu zərrəcikləri, bu incəlikləri, bu dəqiqliyi ilə yaradan kimdir? Deyirlər ki, Allah yoxdur. Deyirsiniz ki, Allah yoxdur. Kim yaradıb? Deyirlər, təbiət. Təbiət yaradıbsa bunu, tutalım ki, razılaşdıq, təbiət yaradıb. İndi biz də sizə sual veririk. Təbiət bu qədər dəqiqliklə, bu qədər əzəmətlə bu kainatı yarada bilirsə, deməli, çox qüdrətlidir təbiət. İndi sizin verdiyiniz həmin iradı biz sizə bildiririk. Əgər təbiət bu qədər qüdrətlidirsə, niyə görə zalimların qarşısını ala bilmir? Öz sualınız, öz iradınız özünüzə qayıdır. Əgər doğrudan da siz deyirsinizsə ki, bu əzəmətdə olan kainatı, bu incəlikdə nizam-intizamla olan kainatı təbiət yaradıbsa, deməli, təbiət çox qüdrətlidir, çox əzəmətlidir. Niyə görə bir sel göndərmir, zalimlar məhv olsun? Ki, sel deyirsiniz ki, təbiət hadisəsidir, zəlzələ deyirsiniz, təbiət hadisəsidir. Təbiət niyə o hadisələrindən birini göndərmir ki, bu zalimlar məhv olsun, məzlumlardan nicat tapsın? Bu sualı sizə qaytaranda siz də cavabsız qalırsınız, düzdür? Amma əgər doğrudan da bilmək istəsəz ki, görəsən bu işlərin, deməli, ən azından siz bilirsiniz ki, qüdrətli bir varlıq var. İndi ona təbiət deyirsiniz. Qüdrətli bir varlıq var, onu təbiət adlandırırsınız. Amma təbiətin özünə sual verin bunu, ay ateist, ay Allahsız olan insan. Təbiəti ki, deyirsən, çox qüdrətlidir, o bu qüdrətin sayəsində kainatı yaradıb, eyb yox, sən ona təbiət denən. Amma təbiətə o sualı ver, təbiət sənə onun açıqlamasını verəcək mütləq. Təbiətə sual ver ki, sən ki, bu qədər qüdrətlisən, sən ki, kainatı bu qədər zərrəcikləri incəliyinə, dəqiqliyinə işləmirsən, nizam-intizamla qurmuşsan, niyə bu zalimları cəzalandırmırsan? Təbiətdən sənə cavab gələcək. Cavab bilirsiniz nə gələcək? Cavab o gələcək ki, ay insan, sən mənim adımı təbiət qoymuşsan, nə qoymuşsan, bilmirəm, amma bil ki, mən sənin üçün kitab nazil eləmişəm. Sənin bu sualların cavabı o kitabda var. İndi sən Allah demirsən mənə, təbiət deyirsən, eybi yox. Amma mən sənə kitab nazil eləmişəm. Sən o kitabı aç, o kitabda bu sualların cavabı var. Əvvəla Allah Teala biz bilir ki, Quranda buyurur ki, İnna Allah la yazlumun nasi misqala zərrə. Allah zərrə qədər də bəndələrinə, insanlara zülm eləməz. Amma bu sualların əsas cavabı hansı ayədədir? Hansı ayədədir? Əslində, zülmlərin, cinayətlərin baş verməsi, bu müsibətlərin baş verməsi Allahın yoxluğuna yox, insanın iradəsinin azadlığına dəlildir. Cinayətlərin baş verməsi, müsibətlərin baş verməsi bizə əsas vermir ki, biz deyək Allah yoxdur. Xeyr, bizə ona əsas verir ki, insanlar
iradə sahibidirlər, azad ixtiyar sahibidirlər və bu iradələrindən sui-istifadə edirlər. Nəticə budur. Sənin beynində yaranan suallar ki, bəs yaxşı, bu cinayətlər Allah ola niyə baş verir? Allah onun cavabın Quran-ı Kərimin 141, Ali İmran surəsi 140-141-ci ayələrdə cavabını verir. Aç oxu. Həmin ayədə Allah buyurur: وَتِلْكَ الْاَيَّامِ نُدَاوِلَهَا بَيْنَ النَّاسِ. Ayədə Allah buyurur ki, bu elə günlərdir ki, biz bu günləri, yəni məğlubiyyət günlərin, müsibət günlərin, çətinlik günlərin nudəviluhə beynən-nas, insanlar arasında bölüşdürürük. Belə günləri insanlar arasında bölüşdürürük. Səbəb nədir? Səbəbi buyurur ki, وَلِيَعْلَمَ آمَنُوا. Allah 4 dənə səbəb göstərir. Bütün bu problemlərin, müsibətlərin, cinayətlərin, məğlubiyyətlərin baş verməsinə 4 əsas səbəb gətirir. Buyurur, birincisi وَلِيَعْلَمَ اللّٰهُ الَّذِينَ آمَنُوا. Birincisi bu hadisələr ondan ötürüdür ki, iman gətirənlər ayırt etsin Allah. Allah istəyir ki, bu hadisələrin iman gətirənləri ayırt eləsin. Bu ayənin özü, bax bu dediyim ayə, Ali İmran 140-141-ci ayə. Bu əslində Uhud döyüşündən sonra nazil olmuşdu. Uhud döyüşündə də bilirsiniz də, insanlar Peyğəmbər salavatullah xüsusi olaraq oxçulara tapşırmışdı, yerinizi tərk eləməyin, yerinizdən tərpənməyin. Uhud döyüşünün əvvəli qalibiyyətlə başlamışdı. Gördülər, qalib gəlirlər. Peyğəmbər salavatullah tapşırmışdı ki, oxçular tərpənməsinlər yerlərindən. Bunlar da gördülər ki, qalib gəldi, gözləri qənimətə düşdü. Dedilər, elə arxadan hücum eləyək, bunları məğlub eləyib, qənimətlər əldə eləyək. Onunla da bütün nizam-intizam pozuldu. O nizam-intizam pozulduğuna görə də döyüş məğlubiyyətlə nəticələndi. Allah Teala da bu ayədə deyir ki, لِيَعْلَمَ اللّٰهُ الَّذِينَ آمَنُوا. Allah bunun vasitəsini, yəni bu məğlubiyyətiniz vasitəsini istəyir ki, üzə çıxarsın nəyi? İman gətirənləri. Yəni siz Peyğəmbərə iman gətirsiniz, yerinizdən tərpənməzdiniz. Yerindən kimlər tərpəndi, kimlər yerində sabit qaldılar, həmin vaxt insanlara məlum oldu. Kimlər döyüşdən qaçdılar, kimlər yerində sabit qaldılar. Orada imanlılar üzə çıxdı. İmanlı şəxsin imanının üzə çıxması üçün onun üzünə baxmaqla, yaxud dilində mən imanlı deməklə mümkün deyil bilinsin. Bir insana üzünə baxıb deyə bilməzsən ki, tutalım laf belə, özündə nur olsa belə. Ola bilər ki, Allahı qəbul eləmir, amma göyçəkdir. O göyçəklik dəlalət eləmir ki, onun imanına. İnsanın nuru, yaxud dili ilə imanlıyam deməsi onun imanına dəlalət eləmir. Bəs nə dəlalət edir? Hadisələr, müxtəlif müsibətlər, çətinliklər. Allah o hadisə vasitəsilə imanları ortaya çıxartdı. Yəni, bütün müsibətlərə aiddir bu. Bütün baş verən bu faciələrə, İmam Hüseyin əleyhissalamın Kərbəla hadisəsindən tutmuş 20 yanvar faciəsinə, digər faciələrə. Allah Teala istədi ki, imanlı şəxslər ortaya çıxsın. Kimlər imanlıdırlar? Onlara aid eləsin. Bu birinci səbəb. İkincisi, bu rüvayətdə minkum şühədə. İkinci səbəb, Allah bu vasitə ilə, bu müsibətlər vasitə ilə, cürbəcür bu çətinliklər vasitəsindən istəyir ki, şəhidlər çıxsın ortalığa, yaxud şahidlər çıxsın ortalığa. Görürsünüz, müəyyən bir müharibə olur, orada şəhid olanlar olur, şəhadətə qovuşanlar olur. Allah elə bu hadisələrin vasitəsilə, bu faciələrin vasitəsilə insanları kamal məqama, şəhidlik zirvəsinə qaldırır. Əgər bu müharibə olmasa, kim gedib şəhid ola bilər? Kim o zirvəni fəth edə bilər? Müharibənin bir nəticəsi də şəhidliyin zirvəyə çatmasıdır. Ki, buyurur sizlərdən şəhidlər. Yaxud deyir ki, sizlərdən şahidləri çıxarsın ortaya. Şahidlər, yəni bütün insanlar bugünkü baş verən hadisələrə şahiddirlər. Şahiddirlər. Bu mənadır ki, hamı seyr edir hadisələri və sənin hadisəyə bildirdiyin münasibət sənin şəxsiyyətini təyin edir. Çalış, hadisələri təhlil eləyəndə zülmə yol vermə. Çünki Allah həmin ayədə bu sözün birbaşa ardicən buyurur ki, "Vallahu la yuhibbuz zalimin." Allah zalimları sevməz. Sən şahidsən, münasibət bildirirsənsə, bil ki, qiyamət günü sorğu-suala çəkiləcəksən.
Baş verən hadisələr haqqında düzgün münasibət bəslə yaxudsuz. Üçüncü səbəb isə budur. وَلِيُمَحْسَ الَّذ۪ينَ آمَنُوا Allah istəyir ki, möminləri saflaşdırsın. Möminləri saflaşdırsın. Möminin saflaşması nə deməkdir? Möminin saflaşmasının mənası İmam Əli əleyhissalam buyurur ki, "Lə yu'raful mu'minu illə indəl bələ." Mömin yalnız bəla zamanı saflaşar. Bir bəla olmalı ki, o mömin yavaş-yavaş saflaşsın. Möminin saflaşmasından ötürüdür bu hadisələr. Üçüncü xüsusiyyət, üçüncü səbəb. Dördüncüsü isə nəhayət buyurur, وَيَمْحَقَ الْكَافِرِينَ Kafirlərin də məhv olmasından ötürü, tədricən kökünün kəsilməsindən ötürüdür. Deməli, 4 səbəb oldu. Birincisi, buyurur, bütün bu hadisələri biz insanlar arasında bölüşdürürük. Yəni, heç kəs, heç bir ümmət, heç bir xalq müsibətdən, çətinliklərdən sığortalanmayıb. Hər bir xalqın başına gələ bilir və gəlir də bu müsibətlər. Səbəbi budur ki, Allah Taala möminləri ortalığa çıxardır. Adam var ki, deyir, mən möminəm, amma görsən, hadisələr zamanı onun mömin olub olmadığı ortalığa çıxır. وَلِيَعْلَمَ اللّٰهُ الَّذ۪ينَ آمَنُوا Allah möminləri ortalığa çıxardır. İkincisi buyurur, onlardan şəhidləri, kimlər ki o hadisədə şəhid olublar, yaxud şahidləri ortalığa çıxardır. Kimlər şahid oldular və nə fikirləşdilər, nə qərar verdilər, nə danışdılar ki, buyurur, zalimləri Allah sevmir. Üçüncüsü buyurur, Allah bu vasitə ilə, çətinliklər vasitəsilə, ümumiyyətlə çətinlik müminin bəlası imtihanıdır. Çətinlik vasitəsilə mümin saflaşır. Təmhiz sözündən istifadə edib Allah Taala orada. Təmhiz də qızılı odda yandırıb saflaşdırmaq deməkdir. Mömin də bəlaya mübtəla ola saflaşır. Onun imanı kamilləşir. Və nəhayət sonunda da bu ki, وَيَمْحَقَ الْكَافِرِينَ Bir səbəb də budur ki, bu hadisələr vasitəsilə Allah Taala kafirləri məhv edir, kökün kəsir, amma birdən-birə yox. يَمْحَقَ الْكَافِرِينَ Muhq sözünün mənası tədricən onları aradan aparır. Ki, necə ki, biz bunun istər Kərbəla hadisəsində olsun, istər digər xalqların müsibətlərində, istər 20 yanvar faciəsində, bütün cinayət törədən kafirlərin bir-bir necədən aradan getdiyinin şahidi olmuşuq. Allah bir daha şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə şəfa inayət eləsin. Yekun nəticə budur ki, yəni bu müsibətlər əslində Allahın qəzəb əlaməti yox, tərbiyə metodudur. Möminlər üçün tərbiyə metodudur. Yəni sənin bu hadisələrə, cinayətlərə, müsibətlərə, çətinliklərə olan insanın münasibət bəsləməsi, əgər mömin münasibəti bəsləyirsənsə, Allahın tərəfindən bir münasibət bəsləyirsən, bil ki, sən imanı Allah xalisləşdirir. Əgər yox, Allaha qarşı üsyankarlıq edirsənsə, bil ki, sənin sonun məhv olmaqdır. Yəni, sən küfr edirsənsə, Allaha qarşı çıxırsansa, bil ki, məhv olacaqsan. Allahın bir izzət cəlalı xatirinə bizi çətinliklərdən üzə çıxan bəndələrindən qərar versin və bu yolla da Allahın rizayətə nail olanlardan eləsin. Bismillahirrahmanirrahim. İnnə a'taynəkəl kəvthər fəsalli li rabbikə vənhər innə şəniyəkə huvəl əbdər. Sadaqallahul aliyyul azim. Dedik ki, artıq Şaban ayı daxil olub. Şaban ayının ilk cüməsidir. Hətta bugün dedik İmam Hüseyin əleyhissalamın mövlududur. İstəyərdim Şaban ayı haqqında bir qədər məlumat verim. Sonra İmam Hüseyin əleyhissalamın mübarək vücudundan necə bəhrələnmək olar, o haqda danışım. Şaban ayın əziz Peyğəmbərimiz Salvatullah öz ayı adlandırır ki, Şaban mənim ayımdır. Şaban ayının əməlləri haqqında ümumi istəyərdim bir neçə kəlmə söyləyim ki, Rəcəb ayında olduğu kimi bu ayda öz xüsusi namazları ilə, öz dua və zikirləri ilə, oruç tutmağın savabı ilə, yaxud sədəqə verməyin hansı fəzilət daşıması ilə əhəmiyyət kəsb edir. Birincisi, deyirlər ki, nə yaxşı olar ki, insan hər gün 70 dəfə istiğfar diləsin. Qısa istiğfar, əstəğfirullaha və əsəluhu tövbə bu şəkildə.
Yaxud bunu bilmirsən, bacardığın şəkildə, ən qısa. Və buyurur ki, bu ayın ən yaxşı dua və zikirləri çünki istiğfardır, elə bağışlanma diləməkdir, Allahdan bağışlanma diləyib tövbə eləməkdir. Və ayın deyir, Şaban ayının hər gününün istiğfarı, bu ayda ki, hər gün istiğfar diləyirsən, 70 dəfə ki, istiğfar eləyən şəxs digər aylarda 70.000 istiğfar eləmiş şəxsə bərabərdir. Yəni, insan digər aylarda istiğfar diləyir, Şaban ayında da istiğfar diləyir. Şaban ayında 1000 qat artıq hesablanır. Digər aylarda insan 70.000 dəfə istiğfar diləsəydi, Allah ona hansı savabı verərdi? Bu ayda 70 dəfə onu deməklə həmin savabı əldə edir. Görün, nə bərəkətli aydır. Yaxud bu ay barəsində deyir ki, ay boyunda insan 1000 dəfə la ilahə illallah və la na'budu illə iyyəh muxlisinə ləhuddin və ləv kərihəl kəfirun. Bu ifadəni işlədərsə, bu sözü zikri deyərsə, Allah Teala həmin şəxsin əməl dəftərində 1000 ilin ibadətin yazar. İnsanı təəccüb bürür həqiqətən, insan təbəssümə qərq olur ki, yəni Allah sən nə qədər mərhəmətlisən, sən nə qədər əzəmətlisən, sən nə qədər bəxşişlərin sahibisən ki, 1000 dəfə la ilahə illallah deməyə, bu zikri deməyə sən 1000 il ibadətin savabın, 1000 il yaşayan insan ibadətlə məşğul ola, amma insan Şaban ayında bu zikri 1000 dəfə deyə, gör o ibadətin savabı, 1000 illik ibadətin savabını əldə eləmək Allah tərəfindən bir möcüzədir, xüsusi bir kəramətdir. Ki, mənası nədir? La ilahə illallah. Allah gör nəyə 1000 ilin ibadətinin savabını verir. Buyurur, la ilahə, Allahdan başqa heç bir məbudu yoxdur. Və la na'budu illə iyyəh. Biz səndən başqa heç kəsə ibadət etmirik, yalnız sənə ibadət edirik. Muxlisinə ləhuddin. Dini sənə xatir xalisləşdirənlərik biz. Biz ki, bu cürü, axırda deyir, vələv kərihəl müşrikun. Bu, istəyir müşriklərin xoşuna gəlməsə belə biz beliyik. Yəni, müşriklər bəyənməsələr də, bizim halımız bu cürdür. Allahdan başqasını məbud bilmirik və yalnız ona ibadət edib, dini də ona xatir xalisləşdiririk. Başqa bir əməldir, bu ayın 2 rəkət namazıdır. 2 rəkət namaz. Cümə axşamında qılınır. Hər cümə axşamında 2 rəkət namazdır. O namazın da həmdən sonra hər rəkətdə bir dəfə Fatihə surəsi, 100 dəfə də İxlas surəsi. Kim deyir bunu icra eləyərsə, hər Şaban ayının hər cümə axşamı bu 2 rəkət namaz qılarsa, ki, hər rəkətdə Fatihədən sonra 100 dəfə İxlas, namazı qutarandan sonra 100 dəfə salavat zikr eləyərsə, deyir bu namaz qılan şəxsə Allah Teala bütün hacətlərini verər. İstər dini hacətlər olsun, istər dünyəvi hacətlər. Digər biri deyir, insan çalışmalıdır, bacardığı qədər bu ayda sədəqə versin. Sədəqənin böyük bir dəyəri var bu ayda. Çox əzəmətli dəyərə malikdir bu ayın sədəqəsi, xüsusi yeri var. Deyir, hətta yarım xurmi ilə, bir xurmi ilə də olsa sədəqə ver. Bu bilirsiniz nə deməkdir? Yəni, biri durub deməsin ki, mənim imkanım yoxdur. Peyğəmbər sallallahu buyurur ki, bir xurmi ilə, bir xurmiyə ki, gücün çatır. Yəni, buradan bilinir ki, indi imkanı olan varlı, belə deyək, çox var dövlətli insan durub bir xurma versə, o savabı əldə edəcək mənasında deyil. Peyğəmbər bunu varlılara demir. Yəni, hər bir kəs öz imkanına uyğun bu ayda sədəqə verməlidir. Peyğəmbər bu ayın sədəqəsini gör nə qədər əzəmətli bilir ki, hətta kasıbları da ehtiyac sahiblərində nəzərə alır ki, onlar da bu savaba nail olsunlar. Nə ilə? Heç olmasa bir xurma verməklə. Bir kim bu işi görərsə, kim bu ayda sədəqə verərsə, deyir Allah Teala həmin şəxsin cəsədin cəhənnəm atəşinə haram eləyər. Bu ayda sədəqə verən şəxsin cismi, cəsədi cəhənnəm oduna haramdır. İmam Sadiq əleyhissalamdan hədislər nəql eləyirlər, rəvayət eləyirlər ki, Rəcəb ayının fəziləti haqqında, oruç tutmaq, Rəcəb ayında oruç tutmağın savabı haqqında soruşurlar. Yəqin ki, bunu Şaban ayında soruşurlar.
Şaban ayı gəlib çatıb, Rəcəb ayı haqqındakı, Rəcəb ayındakı oruç tutmağın fəziləti haqqında soruşanda Həzrət buyurur ki, siz niyə Şabanın orucunun fəzilətindən qafilsiz? Niyə Şabanın orucundan qafilsiz? Deyə cavab verir. Yəni, Şaban ayıdır, sən Rəcəb ayının orucunun fəzilətindən soruşsan, Şaban ayı ola. Deyir, ravi soruşdum ki, ey Rəsulullahın oğlu, yəbnə Rəsulillah, ey Peyğəmbər övladı, Şabandan yaxşı bir gün oruç tutanın savabı nə qədərdir? Madam ki, Şabanın fəzilətindən danışdınız, Həzrət buyurur ki, and olsun Allaha ki, Şaban ayından bir gün oruç tutmağın qarşılığı cənnətdir. Bircə gün oruç tutmağın qarşılığı cənnətdir. Bu, yəqin ki, sonsuz mərhəmətin bir nümunəsidir. Aşkar nümunəsidir. Sonsuz mərhəmətin nümunəsi olar ki, bir gün oruç tutmağa insana cənnət verilir. Belə bir əzəmətli aydır. Sonra İmam əleyhissalam sözünə davam elədi ki, kim Şaban ayında sədəqə verərsə, Allah Taala onu böyüdər, o sədəqəni böyüdər. Ki, necə ki, siz deyir, dəvəni böyüdürsünüz, Allah o sədəqəni elə böyüdər ki, qiyamətə qədər böyüdərək, qiyamətin günündə Uhud dağı boyda o hala gətirib çatdırar və onu sahibinə o şəkildə qaytarar. Bir dənə xurma verirsən, deyir, siz necə ki, dəvəni bəsləyirsiniz, böyüdürsünüz, Allah Taala sizin bu ayda verdiyi sədəqəni bəsləyir, böyüdür, qiyamət günü Uhud dağı formasında mükafat olaraq sana qaytarır. Şaban ayının hər cümə axşamı 2 rəkətli namaz var ki, bayaq dediyimiz kimi bir Fatihə 100 dəfə İxlas oxunur və namazdan sonra Peyğəmbər əhl-i beytinə salavat göndərilir. Deyir, bu əməli yerinə yetirən şəxsin dini və dünyəvi hacətləri yerinə yetər, bayaq dedik. Və Şaban ayının cümə axşamı günlərinin orucu da müstəhəbdir. Ki, rəvayətdə buyurulur, Şaban ayının hər cümə axşamı günü göylər bəzədilir. Allah Taala göyləri bəzir və mələklər belə dua eləyirlər. Şaban ayının hər cümə axşamı günü göylər bəzədilir və mələklər bu cür dua eləyirlər ki, ey məbudumuz, Allaha nida eləyirlər. Bu günü oruç tutan şəxsi bağışla, duasını qəbul elə. Təsəvvür edin ki, kimlər ki, Şaban ayında cümə axşamı günü oruç tutubsa, ümumiyyətlə tövsiyə olur ki, 1-ci və 4-cü günlər oruç tutulsun Şaban ayında xüsusən. Kim bacarır bütün Şaban ayını, kim bacarmırsa heç olmasa bir gün, kim də bacarırsa 1-ci, 4-cü günlər oruç tutsun. Deyir, kim bunu eləyərsə, mələklər ona dua eləyər ki, həmin bu oruç tutan şəxsi bağışla və onun duasını qəbul elə. Deyir, kim ki, həmin dediyimiz kimi 1-ci və 4-cü günlər oruç tutarsa, Şaban ayında 1-ci və 4-cü günlər oruç tutarsa, Allah Taala onun 20 dünya hacətlərini verər və 20 axirət hacətlərini. Təsəvvürlə, bir ömür yaşayırsan ki, filan problemi, dua eləyib əllərimizi Allah tərcinə həmişə qaldırır ki, ilah filan problemi həll elə. Lap tutalım, dünya problemidir. Aylarla onun zəhmətini çəkirik, amma deyir, bu ayda kimlər ki, 1-ci və 4-cü günlər oruç tutarsa, Allah Taala bir hacəti yox, 20 hacətin verər. Dünyaya aid 20 hacətin və axirətə aid də 20 hacətin verər. Və nəhayət buyur ki, nə yaxşı olar ki, insan bu əməllərdən biri də Şaban ayının xüsusi duası var, münacatı. Ki, əslində bu Əli əleyhissalamın Şaban ayında etdiyi münacatdır. Dua deyir, o qədər əzəmətdir ki, tövsiyə ediblər ki, bu duanı nəinki Şaban ayında, digər aylarında da eləyin. Bu qədər əzəmətli bir duadır. Peyğəmbər sallallahu aleyhi və səlləm bu ayı öz ayı adlandırır ki, Şaban mənim ayımdır və nə buyurur? Buyurur, mən samən min şə'bənə yevmən ibtiğa səvabillah. Kim bu ayı orucundan bircə gün oruç tutarsa, kim Şaban ayından bircə gün oruç tutarsa, nə niyyətlə? 2 əsas məqsədi olmalıdır. Birincisi, Allahın savabını əldə eləmək, yəni ilahi rizayətə nail olmaq. Üçüncüsü isə deyir, və hubbi, mənə olan məhəbbətinə görə. Allahın mükafatını əldə eləmək və mənə olan məhəbbətinə görə, çünki Şaban ayı Peyğəmbərimizin ayıdır axı. Kim mənə görə, məhəbbətinə görə oruç tutarsa, mənə olan sevgisinə görə buyurur, kuntu ləhu şəfiən yevməl qiyamə. Mən qiyamət günü onun şəfaətçisi olaram. Həmin şəxsin şəfaətçisi. Bircə gün oruç tutursan, amma niyyəti qoyulursan ki, ilah, sənin rizayəti qazanmaq istəyirəm, mükafatı əldə etmək istəyirəm və mənim Peyğəmbərə məhəbbətim var. O məhəbbətin izharı olaraq bu orucu tuturam.
Və bildiyimiz kimi dedik ki, İmam Hüseyin əleyhissalam mövlududur. Qısa şəkildə İmam Hüseyin əleyhissalamla bağlı ibrətamiz bir neçə kəlamı deyim Allahın izni ilə. Sonra namazımıza davam edək. Quran-ı Kərim bildiyimiz kimi ilahi bir nemətdir. Eyni zamanda Peyğəmbər və Əhl-i Beyt əleyhimussalam da Allahın nemətləri sayılır. Həmin nemətlərdən, ilahi nemətlərdən Əhl-i Beyt əleyhimussalamın nemət sayılan üzvlərindən biri də İmam Hüseyin əleyhissalamdır. İmam Hüseyin əleyhissalam sanki Peyğəmbərin risalətini imamət formasında davam etdirən şəxsiyyətdir. Peyğəmbər sallallahu aleyhi və səlləm fikir versə 23 illik təbliğinin qarşılığında nə istədi? Buyurdu ki, əl-məvaddətə fil-qurbə, qohumlarıma, əhl-i beytimə olan məhəbbəti kifayət eləyir. 23 il əziyyət çək, onu nə ilə qarşıla? Buyurur, yalnız qohumlarıma olan məhəbbət. Görürsünüz, Peyğəmbər sallallahu o əziyyətlərinin müqabilində nə var dövlət istədi, nə vəzifə istədi, nə istədi? Sevgi istədi. Amma bu sevgi yalnız sevgi ilə bitmir. Mövqe tutmaqla nümayiş etdirilməlidir. Məvəddət sözünün mənası məhəbbətdən fərqlənir. Fərqi bundan ibarət ki, insan öz sevgisini yalnız elə dillə izhar eləməli, əməli ilə göstərməli ki, mən Əhl-i Beytə bağlıyam. Mən Peyğəmbərin Əhl-i Beytini sevirəm. O sevginin, yəni insanın əməllərində nişanəsi olmalıdır. Bundan da insan bilər ki, o Əhl-i Beytə qəlbindəki məhəbbət emosional hisslərdir, yalnız yoxsa doğrudan da bağlıdır. İnsan bunu müşahidə edə bilər. Əməllərinə baxsa, bilə bilər ki, doğrudan mən görürsən hissiyata qapılmışam Əhl-i Beyt barəsində, yoxsa doğrudan da onları sevirəm. Allah məhəbbət adlandırmır, ayədə məvəddət adlandırır. Yəni emosiya yox, yalnız emosiya yox. Eyni zamanda əməlinlə sübut eləməlisən. Peyğəmbər salavatullah İmam Hüseyin əleyhissalam haqqında nə buyururdu? Buyururdu ki, mən Hüseyinnənəm, Hüseyin də mənnəndir. Mən Hüseyinnənəm məsələsi, alimlər deyirlər ki, çox mənaları var bu hədisin, amma qısa şəkildə desə, mən Hüseyinnənəm mənası, Hüseyin mənnəndir sözünün mənası nəsəbi bildirir, Hüseyin məndən dünyaya gəlib. Və mən Hüseyinnənəm sözünün mənası isə, İmam Hüseyin əleyhissalamı İslamın gələcəyinin sığortalamağına işarə edirdi ki, İmam Hüseyin əleyhissalam vasitəsi ilə İslamın gələcəyi qorunacaq. İnsanlar üçün görsən, bugün əsas təbliğat nədən ibarətdir? İnsanları yaxşı yaşaması üçün, yaxşı fəaliyyət göstərməsi üçün əsas görsən ki, deyirlər ki, gərək motivasiya yaradılsın. Bir motivasiya hissi olsun ki, insan yaxşı çalışsın, yaxşı fəaliyyət göstərsin. Quran-ı Kərim həmin motivasiyanı nur adlandırır. Gərək bir nur olsun ki, insan ondan mənəvi cəhətdən qidalansın, gözəl fəaliyyət göstərsin. Peyğəmbər salavatullah o nurun adını Hüseyin qoyub. Necə? Necə ki buyurur, İnnəl Hüseyin misbah. Hüseyin misbahdır, çıraqdır. Nəyin çırağıdır? Əl-hudə, hidayətin çırağıdır. Peyğəmbər salavatullah İmam Hüseyni hidayətin çırağı adlandırır. Və işi tamamlasın deyə buyurur və səfinətun nicat. Nicat gəmisidir. İnsan hidayəti görə bilər, insan hidayəti tanıya bilər. Amma istəyir ki, o hidayət onu sona aqibətinin xeyirli bitməsinə aparıb çıxarsın, cənnətə qədər aparıb çıxarsın, gərək buyurur səfinətun nicat. Sözü burada tamamlayır Peyğəmbər. Ki, nicat gəmisidir, yəni gərək o gəmiyə daxil olasan. Başqa bir hədisdə görsən bugün emosiyasız həyat təbliğ olunur. Görsən, ağlayırsan, ağlamağa bir irad bildirirlər. Kədərlənirsən, kədərvə bir irad bildirirlər. Sanki hissiyatsız yaşamalısan, buna aparıb çıxardır dediklərinin nəticəsi. Amma İmam Hüseyin əleyhissalam gəlir, Kərbəlada elə bir gözəllik yaradır ki, insanları göz yaşlarının içində boğur o hadisələr və bu da insan ruhunun yaşamaq üçün mənəvi bir müqavimətidir. İmam Sadiq əleyhissalam buyurur, bütün fəryadlar və ağlamaqlar məkruh sayılır, bəyənilmir. Yalnız İmam Hüseyin üçün fəryad eləməkdən başqa. Yaxud İmam Rıza əleyhissalam buyurur ki, İmam Hüseynin günü
bizim göz qapaqlarımızı yaraladı və gözümüzün yaşını axıtdı. Bu bir daha bildirir ki, İmam Hüseyin əleyhissalam insanın bağlılığı yalnız emosional olmaqla yox, emosionallıqla yanaşı eyni zamanda onun yolunu tutub getməklə mümkündür. Çünki İmam Hüseyin əleyhissalam təkcə qanla yox, onun elə doğuluşu, dünyaya gəlməsi, mövludu da insaniyyət aləminə bir mesajdır. Həzrətin dünyaya gəlişi, doğumu insanlarda bir ümid yaradır. Və Həzrətin şəhadəti isə ümmətin oyanmasına səbəb oldu. İstər dünyaya gəlişi olsun, istər şəhadəti insanlarda dəyişiklik yaradır. Ona görə deyir ki, İmam Hüseyin əleyhissalam həyat fəlsəfəsidir. Ailə, tərbiyə, izzət, azadlıq istəyən şəxs İmam Hüseyin əleyhissalam özün üçün bir model seçə bilər. Ona görə Peyğəmbər salavatullah deyir bir gün, hələ İmam Hüseyin əleyhissalam körpə idi, Peyğəmbər salavatullah da namaz qılırdı. Səzdədə olanda Həzrət Hüseyin gəldi, deyir, çıxdı kürəyinə. Həzrət səzdəni uzatdı. Namazdan sonra səhabələr səbəbini soruşdular ki, səzdəni niyə uzatdın? Peyğəmbər salavatullah buyurdu ki, İnnə ibni irtəhələni fəkərihdu ən əciləhu. Görün, necə münasibət bəsir. Deyir, oğlum mənim kürəyimə çıxmışdı, oğlum Hüseyin, İmam Hüseyin əleyhissalam. Deyir, istəmədim ki, onu tələsməyə məcbur edeyim. Peyğəmbər salavatullahın İmam Hüseynə əleyhissalam olan bu münasibəti nəyi bildirir bizə, nə mesaj ötürür? Bu o demək ki, İmam Hüseyn əleyhissalam əvvəla uşaqlıqdan izzətlə böyümüşdü. İkincisi isə İslam dini uşağı susturmaq yox, əksinə uşaqla hörmətlə tərbiyə etmək dinidir. Peyğəmbər bunun canlı nümunəsini göstərirdi bizə. Yaxud bir gün deyir, Peyğəmbər salavatullah minbərdə xütbə oxuyarkən görür ki, İmam Hüseyin əleyhissalam ayağı ilişir, yıxılır, dərhal söhbəti yarımçıq saxlayır, minbərdən o həzrət düşür yerə, Həzrət Hüseyin əleyhissalamı götürür qucağına. Deyir ki, İnnəmə ənvalukum və əvlədukum fitnə. Sizin mallarınız və övladlarınız sizin üçün bir sınaqdır. Yəni, o övladlarınız barəsində sorğu-sual olunacaqsınız. Yəni, uşaqlara səhlənkar yanaşmaq olmaz. Bu, o deməkdir ki, Peyğəmbər üçün İmam Hüseyin əleyhissalam xütbədən də, minbərdən də qiymətli idi. Və bu, onun gələcək missiyasına Peyğəmbər salavatullah bu hərəkətinin İmam Hüseyin əleyhissalam gələcək missiyasına sanki işarə edirdi. Bəs orta yaş dövründə Həzrətdən nə nümunə seçmək olar? Bir gün bir şəxs Şamlılardan gəldilər İmam Hüseyin əleyhissalama, bir nəfər gəldi, təhqiramiz nalayiq sözlər işlətdi. İmam Hüseyin əleyhissalam da sona qədər gözlədi, sözün qutarandan sonra dedi ki, ay kişi, əgər köməyə ehtiyacın varsa, sənə kömək eləyə, əgər borcun varsa borcu ödə, yəni da niyə söyüşsən? Niyə bu sözlər deyirsən? Nəyə ehtiyacın var, denən onu ödəyək. Bu söz həmin şəxsi deyir, elə tutdu ki, elə təsirləndi. Həmin şəxs başladı ağlamağa, dedi ki, and olsun ki, səndən əvvəl sənin düşmənin idim, indi isə səni ən çox sevənlərdən biri mənəm. İmam Hüseyin əleyhissalam baxıb düşməni bu cür insanlıqla, insaniyyəti ilə məğlub edirdi. Düşmənə məğlub olmağın bir neçə yolu var, bir də insaniyyət yolda. İmam Hüseyin əleyhissalam öz düşməninə insanlığı ilə qalib gəlirdi. Və nəhayət son anlarından İmam Hüseyin əleyhissalamın yaşının son anları Kərbəlada, hələ deyir Kərbəla hadisəsi baş verməmişdi, amma Kərbəlaya Həzrət çatmışdı. Amma üstünlük Həzrətin əlində idi. Çünki Fərat çayın ixtiyarı İmam Hüseyin əleyhissalam və onun ətrafındakılarda idi. Amma gördü ki, Hürrün ordusu susuzdur, eşitdi, bildi ki, susuzdular. İmam Hüseyin əleyhissalam əmr elədi ki, onların hamısını, hətta heyvanlarına da, atlarına da su verilsin. Bu nəyin göstəricisidir? Bu bir daha göstərir ki, İmam Hüseyin əleyhissalam nə qədər humanist bir insan idi. Öz düşməni olsa belə, onu nə qədər mümkündür köməyinə çatmağa çalışırdı. İmam Hüseyin əleyhissalam halbuki özü susuz şəhid oldu. Kərbəla hadisəsi göstərdi ki, insaniyyətlə vəhşiliyin arasında gör nə qədər fərq var. Ki, o insaniyyəti İmam Hüseyin əleyhissalam təmsil edirdi. Və nəhayət sonunda bir hədisi də deyim, inşallah bundan sözümü yekunlaşdırım. Ona görə də bax, belə bir şəxsiyyət bizim üçün bir nümunə ola bilər. Belə bir şəxsiyyət həm dünyamız üçün, həm axirətimiz üçün nümunə ola bilər.
Və rəvayətdə buyurur ki, İnnəl Hüseyn bəbun min əvvabil cənnə. İmam Hüseyn həqiqətən də cənnət qapılarından biridir. Mən arafəhu və əhəbbəhu dəxələl cənnət. Kim onu tanıyarsa, sevərsə, cənnətə daxil olar. Bu bir İmam Hüseyn sevənlər üçün bir müjdədir. Allah and verir İmam Hüseyn əleyhissalamın Allah dərgahında olan hörmətinə, Peyğəmbər Əhl-i-Beyt əleyhissalamın hörmətinə bizi o həzrəti sevənlərdən, onu tanıyanlardan və yolun gedənlərdən qərar versin. Bu minvalından da ilahi rızayətə, dünya axirət qovuşanlardan eləsin. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd, Allahus saməd, ləm yəlid və ləm yulad və ləm yəkul ləhu kufuvan əhəd. Sadaqallahul aliyyul azim.